Allah insanı çəkir sınağa pulu ilə yoxlayır. Bəzisi pulu çox oldu kasıbı sıxır qabağlayır. Papağın saxlaya bilməyən kimləri saxlayır. Pul ilə kişiləşir alçaq necə pis zəmanədir. Qarışıb nə haqqı ilə haq necə pis zəmanədir. Az adam var ki indi adama salam sağda verir. Ata var az yaşında uşağın əlinə badə verir. Uşaq da pis böyür cavanlığını badə verir. Sonra gəl diz və doyancaq necə pis zəmanədir. Qarışıb nə haqqı ilə haq necə pis zəmanədir. Girir hər dəfə ayrı zildə lovğalıq eyliyir. İçi başqa cür olan dildə lovğalıq eyliyir. Güna bax, haqsız olan çöldə lovğalıq eyliyir. Doğrular içərdə dustaq necə pis zəmanədir. Qarışıb nə haqqı ilə haq necə pis zəmanədir. Köhnədən iz qutarır inkişafa dalır bular. Yüz yolla sıxışdırıb xalqın evini alır bular. O evi söküb sonra yerində park salır bular. Dağıldı yüzlərlə uzaq necə pis zəmanədir. Qarışıb nə haqqı ilə haq necə pis zəmanədir. Balaca bir uşaq itir gözləri yollarda ana. Elə bir ah edir ki fəryadı yayılır hər yana. Üç yaşlı uşağı diləndirmək üçün qasırdana. Dəvətin göndərə torpaq necə pis zəmanədir. Qarışıb nə haqqı ilə haq necə pis zəmanədir.